Azərbaycan tarixinin ən dəyərli mədəni miraslarından biri olan hamam mədəniyyətinin tarixi çox-çox qədimlərdən başlayır. Keçmişdə hamama getmək özü böyük bir mədəniyyət idi. İstər oğluna qız bəyənmək üçün, istər mənəvi dinclik, istərsə də saflanmaq üçün. Tarixən hamamdan təkcə təmizlik məkanı kimi yox, həm də mədəni-ictimai sağlamlıq məqsədi ilə istifadə olunurdu. Hətta türk tarixçisi Mazlum Yegül qeyd edirdi ki, vaxtilə heç bir teatrda qurulmayan ünsiyyət məhz hamamlarda böyük zövqlə qurulurdu. Hamamların inşası üçün seçilən məkanlar isə şəhərin giriş qapılarına yaxın olurdu. Bakımızın ən qədim hamamlarından biri məhz 17-ci əsrə aid olan yeraltı hamamdır. Bu hamam iki əsas günbəzli otaqdan ibarətdir. Birinci otaq giriş, ikinci otaq isə yumma otaq adlanır. İstirahət hissəsi kişilərin dincəlməsi üçün nəzərdə tutulurdusa, gözəl akustikaya malik ikinci günbəzli otaqda isti və soyuq su üçün olan hovuz yerləşirdi. Hamama qadınların və kişilərin gəlmə günləri də fərqli olurdu. Qadınlar hamama gələrkən özləri ilə sandıq gətirir, öz bəzəklərini və şəxsi əşyalarını onun içində saxlayırdılar. Müxtəlif ölçülərdə olan bu sandıqlar xanımların maddi vəziyyətindən xəbər verirdi. Bir çox Azərbaycan filmində əks olunan hamam səhnələri də buna bariz nümunədir. Xoş gördük. Salam mələkim. Həmişə təmizdir, sağ olun. Zəhmət çəkin, zəhmət çəkin. Nə zəhməti var? Hamam mədəniyyətinin məxsusi elementlərindən biri də daman hissəsi olan və oymalarla, gümüşü saplarla bəzədilmiş qadın başmaqlarıdır ki, üzərinə xına çəkilər və ayağa geyildikdə naxışlar ayaqlara həkk olunardı. Sərvinazın qızını Abasəlinin oğlundan nişanlayıblar. Avaranın biridir. Hayf o qızda. Yaxşı qızdır. Hamamda görmüşəm. Hamamda istifadə olunan müxtəlif ləvazimatlar və əşyaların hazırlanması da məxsusi ustalara həvalə olunurdu. Bu dəyərli sənət nümunələrinin bəziləri Milli Azərbaycan Tarixi Muzeyində qorunub saxlanılır. Muzeyin bu kolleksiyası əsasında Hamam Mədəniyyəti adlı yeni kataloq da nəşr olunub. İlk dəfə kompleks şəkildə tədqiqin nəticəsi olaraq hamamla bağlı maddi mədəniyyət nümunələri bir kitabda toplanıb. Kitab əsasən hamamlardan bəhs edir, yəni adından görüldüyü kimi hamam mədəniyyəti adlanır. Hamamlar, bildiyimiz kimi, hamamlar xalqımızın mədəni siyasətində hamamların özünə məxsus yeri vardır. Xalqımız hamamlara o qədər önəm verirdi ki, hətta daxil olan yadəlilər hamamlanırdılar, sonra şəhərə daxil olurdular. Bu da ki, xalqımızın təmizliyə önəm verməsindən irəli gəlirdi. Azərbaycanda inşa edilən hamamlar memarlıq quruluşu ilə bir-birinə çox bənziyir. Həmçinin günbəz formasında inşa edilməsi də hamam içində buxarın suya çevrildikdən sonra divar boyu axıb süzülməsi məqsədi daşıyırdı. Hamamlar həm də müxtəlif mərasimlər üçün istifadə olunurdu. Bu mərasimlərdən ən bilinəni elə Üzeyir bəy Hacıbəylinin Məşhur O Olmasın, Bu Olsun musiqili komediyasında Məşədi Badın bəy hamamı səhnəsində əks olunub. Atabey bizim hamama hoş gəlib. Səfa getirir. Buyurun ağalar. Buyurun. Hamam həqiqətən gözəl yerdir. Xanım Paşazadə, Zaur Bayramov, Qəhrəman Məmmədov, Xavər Zayrova, Mədəniyyət Xəbərləri.